Avropa Parlamenti yanvarın 19-da Rusiyanın Ukraynaya qarşı cinayəti üzrə xüsusi tribunalın yaradılması barədə qərar qəbul edib. Deputatlardan 472-si qərarın lehinə, 19 əleyhinə səs verib. 33 parlamentari isə bir tərəf qalıb. Qətnamədə deyilir ki, 2022-ci il fevral ayından etibarən Rusiya Ukraynaya qarşı qeyri-qanuni və əsassız müharibə aparır. Qeyd edilib ki, Rusiya Federasiyasının Ukraynaya qarşı təcavüzkər müharibəsi BMT nizamnaməsinin beynəlxalq hüququn əsas prinsiplərinin kobud şəkildə pozulmasıdır. Qətnamədə həmçinin deyilir ki, Rusiya ordusu yaşayış məntəqələrinə və mülki infrastruktura qarşı hücumlar həyata keçirərək minlərlə Ukrayna vətəndaşını qətlə yetirib. Əlavə olunub ki, xüsusi beynəlxalq tribunal təkcə Vladimir Putini və Rusiya Federasiyasının siyasi və hərbi rəhbərliyini deyil, həm də Belarus prezidenti Aleksandr Lukaşenkonu və bu ölkənin siyasi hərbi rəhbərliyini araşdırmaq səlahiyyətlərinə malik olmalıdır. Qeyd edək ki, Ukrayna prezidenti Volodymyr Zelenski və Xarici İşlər Naziri Dmytro Kuleba Avropa Parlamentinin bu qərarını alqışlayıblar.